Salam, hörmətli və dəyərli izləyicilər, xoş gördük sizləri. Bugün sizə Xırdalanında 119 nömrəli marşrutda bir 200 metr məsafədə bir dənə üç otaqlı həyətdə belə bir maşın girən qoşu daşla kürsülü bir dənə ev çəkib təqdim edirəm. Paket kirişadır. Belə deyim də, dəyərli izləyicilər, yəni satdıq məqsədi ilə tikilən bir ev deyil. Sadəcə sonradan fikir yaranıb ki, evi satışa çıxardıq. Evin təmirindən özünüz görəcəksiniz ki, yəni satışda belə təmirli evlərimiz belə deyək ki, yəni özü üçün təmir olunub bu ev. Yoxdur, bax kombi xəttlər quraşdırılıb. Kombisi də var, kombini də qoyacaq. Girişi stik oldu. Daxil olan üçün bu da var, solda belə bir sanuzel yerləşir. Özümüz aksesuarlardan bilirsiniz ki, yəni satdığı üçün qoyulan aksesuarlar deyil. Burada belə bir mətbəx yerləşir. Qeyd etdiyim üçün bura stik oldu. Burada qarşıda bir dənə qonaq otağımız, üzr istəyirəm, yataq otağı var. Tam təmirli, üstürlər üstündən hazır. İkinci yataq otağıdır. Qoşudaş ideal təmirli bir evdir. Özü üçün şəxsi ev istəyənlərin nəzərindən. Burada isə belə bir dənə qonaq otağımız var. Gözəl və möhtəşəm təmirdən çıxmış bir evdir. Qiyməti çox süperdir, çox gözəl bir qiymətə deyilir. 55.000 manata deyilir. Cüzi endirim olunacaq. Kim istəyirsə bu evlə bağlı, kimin də sualı varsa, zəng edəsiniz, suallarını cavablandıraq. Kanalımıza abunə olmaq unutmayın. Evin də sənədi qiymətləndirmədir. Və zəhmət olmasa videonu like edərsiniz. Sağ olun, salamat qalın.